Yay fəsli gələndən bəzi xəstəliklərin sayı artıb. Havaların istiləşməsi, xüsusilə dəri və allergik xəstəliklərin çoxalmasına səbəb olub. Günəş şüaları dəridə qıcıqlanmaya, səpki, ləkə, çil və dəri yanıqlarına gətirib çıxarır. Yenəcə ziyan vurmayıb. Elə də gözəl günəş qəbul eləmişəm, həmişədə. Amma işitmişəm ki, hə, ziyan vurur. Kiminsə dərisinə ləkə salır, kiminsinə belə səpkilər salır, olur. Amma əsasən də geri günəşlənən zaman ən önəmli kremdən istifadə edəsən ki, bu belə bir problemlər yaranmasın. Ləkələr də, ləkələr olur. Günəşdir də şualandırır, gəh ləkə verir, gəh qıcıqlandırır dərini, cürbəcür, gəh qurudur. Yayda dəri xəstəlikləri ilə yanaşı allergik xəstəliklər də baş qaldırır. Allergik xəstəliklər allergiyaya səbəb olan maddələrin, tənəffüs, qida, dəri örtükləri və selikli qişaların vasitəsilə bədənə daxil olması ilə yaranır. Mütəxəssislər dəri və allergik xəstəliklərdən qorunmaq üçün bunları tövsiyə edir. Yay ayı gələndə deməli xəstəlik günəş şüasından qorunmaq lazımdır. Hətta yayı gözləmədən fevral ayından biz xanımlarımıza və yaxud insanlarımıza məsləhət görərdik ki, qoruyucu kremlərdən istifadə etsinlər. Nəyə görə? Çünki günəşin ultrafiolet bənövşə şüalarından, onun ziyanlı təsirlərindən ilk növbədə allergik reaksiyalar baş verə bilər dəridə. Allergik reaksiyalar iki növə ayrılır ki, genetik faktor buna səbəb ola bilər, hansı ki nəsli faktor ola bilər. İkinci səbəbi də açıq dərili insanlarımızda allergik reaksiyaya daha çox meyilli olurlar. Çünki onların qoruyucu təbəqəsi daha zəif olur, belə deyək. Günəşin yaratdığı digər xəstəliyi isə göz xəstəliyi olan kataraktadır. Bu xəstəlikdən daha çox günəş altında işləyən insanlar əziyyət çəkirlər. Həkimlər bunun üçün günəş eynəklərindən istifadə etməyi məsləhət görürlər. Mütəxəssislər istiyay günlərində bütün bu dəri xəstəliklərindən qorunmaq üçün gigiyenik qaydalara riayət etməyi, çox günəş şüası qəbul etməməyi və düzgün qidalanmağı vacib sayırlar. Gülşanə Mustafayeva, Vüsal Babayev, Yurt Xəbər.